Qış aylarında havaların belə mülayim keçməsi kənd təsərrüfatında problemlər yarada bilər. Anormal iqlim şəraiti məhsuldarlığın azalmasına da səbəb ola bilər. Bəs fermerlər belə hava şəraitində hansı addımları atmalıdır? Növbəti sujetdə. Ölkədə müşahidə olunan anormal hava kənd təsərrüfatına ziyan vura bilər. Kənd təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Pərviz Hacıyev deyib ki, havanın mülayim keçməsi əsasən də bitkiçiliyə və meyvəçiliyə öz mənfi təsirini göstərə bilər. Əsasən də aran rayonları nəzərə alsaq, çünki bizim bir çox əkin sahələrimiz, özəlliklə dənli bitkilərimiz, arpadır, buğdadır. Əsas əkilən bölgələrdən bizim Aran rayonlarımız. Orada da qışın olmamağı əlbəttə ki, məhsuldarlığa bir təsiri olacaq, mənfi nöqtəyə nəzərdən təsiri olacaq və normalda martdan sonra başlaması lazım olan güclü onların inkişafı daha erkəndən başlayır. Bu da ilərdə aprel aylarında baş verəcək küləklərdən və yağışlardan asılı olaraq müəyyən bir problemlər yaranacaq. Pərviz Hacıyev deyir ki, belə hava şəraiti sahələrdə və meyvə bağlarında zərər vericilərin və xəstəliklərin yayılmasına şərait yaradır. Torpaqda qarın olmamağı, torpağın altında yaşayan bir çox yəmricilərin məhv olmamasına, onların orada yaşamasına, çoxalmasına və havalar biraz da isinməyə doğru gedəndə artıq yaz aylarında məhsula ziyan verməyə başlayırlar. Bundan əlavə olaraq, bundan başqa olaraq zərər vericilər var ki, bunlar bu kiçik cürcücülər. Onlar da həmin bu uyğun şəraitdən, iqlim şəraitindən, havanın isti keçməsindən, rütubətli keçməsindən faydalanıb, onlar da çoxalırlar. Onlar da bitki köklərinə, yarpaqlarına ciddi təsir göstərirlər. Pərviz Hacıyev deyir ki, fermerlər zərər vericilərin çoxalmasının qarşısını almaq üçün dərman preparatlarından istifadə etməlidirlər. Hidrometeoroloqlar isə belə hava şəraitinin fevralın 10-una kimi davam edəcəyini bildirir.